Son dövrlər ölkədə avtomobillərin sayı hər gün deyil, hər saat artır. Hətta adam elə gəlir ki, onların sayı adamların sayından çoxdur. Piyadalar və maşınlar küçələrdə əzəli rəqiblərə çevriliblər. Belə ki, istər yol kənarında, istərsə də binaların qarşısındakı səkilərdə maşınların əlindən tərpənmək mümkün deyil. Sanki həmin səkilər piyadaların hərəkət etməsi üçün deyil, maşınların saxlanması üçün nəzərdə tutulub. Piyadalar isə haqlı olaraq süni şəkildə yaradılan bu problemlərdən narazıdırlar. Dar çəkilər ki, çəkilər özləri dardır. Maşını da toxurlar, daha maşını keçməyə yer yoxdur. Məcburi çıxırıq yola. Burada ki, bizi haqlayır başqa maşınlar. O təhlükə yaratır. Səkildə zərli maşın, mən məcburum çıxan yola. Onda da həyatın təhlükədə qalır. O üzümdə işi salacağım, bu sizdə, sürüdündə. Məsələ ilə bağlı Qubarayın Dövlət Yol Polisi bölməsindən bildirildi ki, dəfələrlə sürücülərə avtomobilləri səkilərdə saxlamamaq barədə xəbərdarlıq olunub. Bölmənin inspektoru Azad Əsədovun sözlərinə görə tezliklə reydlər keçirilərək problem aradan qaldırılacaq. Əlbəttə, piyadalar haqlıdır. Həmin bu piyadaların şikayətinə əsasında bizim yol patrul xidmətləri, inspektorları mütəmadi reydlərə başlamışdır və həm sürücülərin nəqliyyat vasitəsinə qadağan olmuş yerdə saxlamaları barədə onlar inzibati protokollar tərtib olunacaq və onlara dəfələrlə xəbərdarlıq olunmuşdur. Qeyd edək ki, inzibati xətalar məcəlləsinə uyğun olaraq nəqliyyat vasitəsini qadağan olunmuş yerdə saxlayan sürücü 20 manatdan 80 manata dək cərimə olunur.